Kanal 24 Azərbaycanda xəbər vaxtıdır. Park Azurda qanun pozuntusu araşdırma başladı. Qəzada ölən 3 şagird maşın sürməyi öyrənirmiş. Bakıda bu binalar təhlükə mənbəəidir. Əhali yanvarda qazancının çoxunu ərzağa xərcləyib. Fəxrəddin Qurbanov vəfat edib. Suraxanı Tibb Mərkəzinin direktoru Park Azurda qanun pozuntusu araşdırma başlandı. Fövqəladə hallar nazirliyindən Kanal 24 Azərbaycana daxil olan məlumatda qeyd edilib ki, Bakı şəhəri Xətay rayonu Cəlilov küçəsi 27A ünvanında yerləşən Park Azur kompleksində istismarda olan çoxmərtəbəli yaşayış binasının qeyri-yaşayış təyinatlı mərtəbələrində tikinti və yanğın təhlükəsizliyi normaları pozulmaqla yenidənqurma işlərinə aparılması haqqında bina sakinlərindən müraciət daxil olub, daxil olunmuş müraciət əsasında aparılmış qanunsuz yenidən qurma işləri dayandırılaraq bu işlərin binanın dayanıqlığına, möhkəmliyinə və yanğın təhlükəsizliyinə təsiri ilə bağlı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat-Sintaq İdarəsi, Tikintidə Təhlükəsizlik Nəzarət Dövlət Agentliyi və Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən araşdırmalara başlanıldı. Qəzada ölen 3 şagird maşın sürməyi öyrənirmiş. Fevralın 11-də Siyəzəndə 3-cü məktəbli olmaqla 4 nəfərin ölümü ilə nəticələnən dəhşətli yol qəzasının təfərrüatı məlum olub. Belə ki, hadisə vaxtı Siyəzən şəhər Mikayil Müşfiq adına 2 saylı orta məktəbin 5 şagirdi avtomobil sürməyi öyrənmək məqsədi ilə rayon sakini 1992-ci il təvəllüdlü Nicat Məmmədovun avtomobilinə əyləşibmiş. Nicat Məmmədov Audi markalı avtomobillə Siyəzən şəhərindən Bakı-Quba yolunun Köhnə hissəsinə doğru yüksək sürətlə hərəkət edərkən nəqliyyat vasitəsi yolun nahamar hissəsində idarə etmədən çıxıb. Nəticədə avtomobil yol kənarında dayanmış yük avtomobilinə çırpılıb. Hadisə nəticəsində 11-ci sinif şagirdi 2006-cı il təvəllüdlü Abbasov Rəvan Malıkoğlu, onun əmsosu 2006-cı il təvəllüdlü Abbasov Nihad Babəkoğlu, 10-cu sinif şagirdi 2007-ci il təvəllüdlü Məmmədli Aqşin Vüqarov oğlu dünyasını dəyişib. Həmin məktəbin şagirdi olan 2006-cı il təvəllüdlü Əskərov Əskər Həsənovoğlu və Qədirov Mursaqulu asif oldu, müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hadisə zamanı xəsarət alan Audi-nin sürücüsü 1992-ci il təvəllüdlü Nicat Məmmədov isə xəstəxanada dünyasını dəyişib. Bildirilir ki, qəzaya düşən məktəblər və sürücü eyni məhəllədə yaşayırmışlar. Türkiyədə Dağdıcı zəlzələdən sonra çoxmərtəbəli yaşayış binalarının tərkifsizliyi mövzusu aktuallaşıb. Mütəxəssislərin fikrincə binalar bir-birinə nə qədər yaxın inşa edilirlərsə, zərzələ zamanı dağıntı və tələfat bir o qədər çox olar. Əmlak məsələləri üzrə ekspert Ramil Osmanlı Xəzər Xəbərə müsahibəsində 2019-cu ilə qədər inşa edilmiş binaların əksəriyyətində ara məsafəsinə əməl edilmədiyini bildirib. Ekspert qeyd edir ki, hətta sıxlıq əmsalı tətbiq edildəndən sonra bir çox ərazilərdə binaların yerləşməsi ilə bağlı qaydaların çobud şəkildə pozulması da müşahidə edilir ekspertlər hesab edirlər ki, qarşıdakı illərdə vətəndaşlar daha çox həyəti evləri almağa üstünlük verəcəklər. Fəhrəddin Qurbanov vəfat edib Azərbaycan Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri Fəhrəddin Qurbanov dünyasını dəyişib. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə bildirib ki, Fəhrəddin Qurbanov Kanada, Xorvatiya, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığında səfir kimi çalışıb o 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və əmək fəaliyyətinə görə medalı ilə təltif edilib. Avrasiya üzrə ilin diplomatı seçilib, London şəhərinin fəxri vətəndaşıdır. Allah rəhmət eləsin. Bu arada Suraxana Tibb Mərkəzinin direktoru da vəfat edib. Suraxana Tibb Mərkəzinin direktoru Azər Məmmədov dünyasını dəyişib. Bu barədə təbib məlumat yayıb, bildirilib ki, ötən gün axşam saatlarında kəskin ürək tutmasından mərkəzin direktoru vəfat edib. Qeyd edək ki, Azər Məmmədov 2014-cü ildən indiki Suraxanı Tibb Mərkəzində baş həkim, 2021-ci ildən isə həmin tibb müəssisəsinin direktoru kimi çalışıb. Azərbaycanda əhali yanvarda qazancının çoxunu ərzağa xərcləyib. 2023-cü ilin yanvar ayında pərakəndə ticarət şəbəkəsində istehlakçılara 4.3 milyard manatlıq, o cümlədən 2.4 milyard manatlıq ərzaq məhsulları, içkilər və Tütün məhsulları 1.9 milyard manatlıq qeyri-ərzaq malları satılıb. Bu barədə Dövlət Statistika Komitəsi məlumat yayib. Qeyd olunub ki, 2022-ci ilin yanvar ayı ilə müqayisədə pərakəndə ticarət dövrliyəsi real ifadədə 2.9%, o cümlədən ərzaq məhsulları, içkilər və tütün məhsulları üzrə 2.2%, qeyri-ərzaq məhsulları üzrə 3.6% artdı.